Peyğəmbər əmin idi, əmanətdar idi, xain, xəyanətkar deyildi. Allah onu tərifləyir və hətta Peyğəmbərin haqqında düşmənlər, baxın, düşmənləri deyiblər seyirkardı, cadugərdi, kahindi, şairdi. Amma bununla yanaşı, hamı deyiblər ki, o əmanətdardır, o xain deyil, xəyanətkar deyil. Çox maraqlıdır, ya. Peyğəmbərə adlar ki, qoyublar ki, yalandır, böhtandır, şərdir. Amma heç yalandan da şər Peyğəmbərə belə atıb, şər atıb demirlər ki, Peyğəmbər nədir? Əmanətə xəyanətkardır. İndi biz müsəlmanlar vəzifəmiz nədir? Belə bir Peyğəmbərimiz ola-ola ki, düşmən ona əmin deyil, xain demir. Gələ biz o Peyğəmbərə oxşayaq. Allah Teala Quran-ı Kərimdə Peyğəmbərlər haqqında buyurur. Peyğəmbər ki, göndərir, o Peyğəmbərlərin bir xüsusiyyəti bu olmalıdır, əmin olmalıdır. Peyğəmbərlər cəmaata belə deyirdilər. Şüara surəsi 107-ci ayə. Baxın, İnni ləkum rəsulun əmin. Mən sizə rəsuləm, peyğəmbərəm, Allah tərəfindən elçiyəm və əminəm. Əmanətdar adamam, xəyanət məndə olmaz. Peyğəmbər xəyanətkar oldu, əmin olmadı, ondan peyğəmbər çıxmaz. Cəmaat ona inanmaz. Cəmaat qərardır bunu neynəsin? İnansın, buna etibar eləsin. Dünyasını, dinini, ibadətini, ahirətini, gələcəyini kimə tapşırsın? Buna, bunun sözünə inanmalıdır. Bu, əgər əmanətdar olmasa, cəmaat buna necə inanar? Ona da peyğəmbərlər cəmaata belə deyirdilər. Rəsuluq, Allahın elçi, həm də nədir? Əmini, etibarıdır. Bu, Qur'an-ı Kərimdə bir yox, bir neçə peyğəmbərin mübarək dilindən gəlib cəmaata belə deyirlər. İnni ləkum rəsulun əmin. O cümlədən də Həzrəti Əli Əleyhisselam peyğəmbəri tərifləyəndə, peyğəmbərlər haqqında buyuranda buyurur ki, Allah Taala əvvəl peyğəmbəri əmin bilir, onu əmanətdar bilir, onu peyğəmbər seçir. Yəni bir adam həm xalqın arasında əmanətdar olmalıdır, əmin olmalıdır, həm də Allah yanında olmalıdır. Bir adam Allah yanında əmindirsə, görün bunun nə qədər məqamı var. Bizim peyğəmbərimizin adlarından biri cəmaat arasında əmin idi, insanlar arasında Muhammedül əmin idi. Və Allah yanında da onun ləqəbi Əminullah idi. Əminullah da olar. Bəli, Peyğəmbər Allahın əmin bildiyi, seçdiyi bir şəxsdir. Niyə? Allah Teala ən ağır yükü, peyğəmbərlik yükünü, peyğəmbərlik missiyasını buna tapşırır. Bu, əgər peyğəmbər olmaq istəyirsə, gərək əmin ola. Allah Teala baxır o adama. Əgər əmindirsə, ona peyğəmbərliyi verir. Yoxsa bu Allahın kitabını, Allahın sözünü necə satdırar? Bəzən qorxa bilər. Allah deyər, get cəmaata de. O da Allahın sözünü çatdırmaz. Ondan peyğəmbər olmaz, əgər xəyanət eləsə. Və İmam Rıza əleyhissalam buyurur ki, peyğəmbər Allahın yer üzərində əmin seçdiyi şəxs idi, peyğəmbərdən sonra da əqidəmiz budur. Yer üzərində Allahın əmin seçdiyi adamlar onun pak əhli beytidir. Və bugün də bizim yer kürəsində, bizim zamanımızda Allahın bizim aramızda qoyduğu həmin yeganə əmin olan şəxs ağamız, mövlamız, yolun gözlədiyimiz, intizarın çəkdiyimiz gəlişi ilə zalimlara və zülmə son qoyan, yer üzərində ədaləti bərqərar eləyən İmam Mehdi əleyhissalamdır. Allahumma salli ala Muhammed və ali Muhammed. Peyğəmbər öz dövründə, Əhl-i Beyt imamlarımızda, peyğəmbərdən sonra Allahın yer üzərində əmin şəxsləri, əmanətdar şəxslər hesab olunublar. Və bugün də o ağamızdır. Bəli. Allah onu etibar eləyib. Bir əmin şəxs qalıb. Ümidvarıq ki, Allah Teala o axırıncı əmanətin göndərməyinə biz də o əmin olan imama xəyanət eləməyək. Onun yolun gözləyirik. Onun gəlişi ilə, zuhuru ilə imama xidmətçi olaq. İmamın özünə xəyanət eləməyək. Yaxşı, Peyğəmbərimizin haqqında bu məsələ o qədər açıq-aşkar idi ki, Peyğəmbərimizin haqqında deyirlər. Peyğəmbər cəmaat arasında ən mərd insan o idi, namərd deyildi. Mərdlərin də arasında ən mərd o idi. İnsanların arasında ən gözəl əxlaqlı o idi.
insanların arasında ən gözəl xoş davranışı olan Peyğəmbər idi. Qonşularla ən yaxşı rəftar edən o idi. O cümlədən də, əmanət məsələsində də ondan ən güclü əmanətdar Məkkə şəhərində yox idi. Əgər bir nəfər Məkkə şəhərində onu tanıtdırmaq istəsəydi, onun ləqəbi ilə tanıtdırardı. Baxın, təsəvvür et, bir şəhərdə yaşayırsan, sənin bir adın var. Hamımıza anadan olanda valideynlərimiz bir ad qoyur. Bir dənə də cəmaat arasında biz yaşaya-yaşaya bir ad qazanırıq, bir ləqəb qazanırıq. Pis də ola bilər, yaxşı da ola bilər. Peyğəmbər Allahın salamı olsun ona bu Paşa Əhli Beytində, Məkkə şəhərində elə yaşayırdı. Elə bir kişi idi ki, cəmaat onun haqqında danışanda demirdilər onun adın çox vaxtlar, əmin gəldi, əmin getdi. Filan işi get, əmin filan kəsə tapışır. Ada bax, ləqəbə bax. Məşhur hadisəni eşitmişsiniz. Kəbə evin təmir edirdilər. Qara daşı yerinə qoymaq vaxtı çatdı. Ərəblərdə ki, bu tayfa, bu millət var ha. Bu pan söhbəti dəhşətdir. Bunlar dedilər ki, mənim tayfam, o dedi mənim tayfam. Dava düşdü. Axırda dedilər ki, belə eləyək. Qapıya baxaq. Kəbə evinin qapısından Məscidül Hərama birinci kim daxil oldu? Onun özü daşı qoysun. Nə sənin tayfan, nə mənim tayfam. Biz bilmirik ki, kim daxil olacaq. Bu zaman gördülər Kəbə evinə, Məscid-i Hərama kim daxil oldu? Əziz Peyğəmbərimiz. Amma yazırlar ki, o daxil olanda Kəbə evinə, bilirsiniz nə dedilər? Dedilər, əmin gəldi. Yəni, biz istəyən adam var ha. Peyğəmbər də baxın necə əmanətdir, necə əminliyi bildir. Gəldi, mövzudan xəbər tutdu, vəhdət birisi üçün neynədi? Necə özü də, deməli, tək mən qoyum. Peyğəmbər əmr verdi, bir parça gətirdilər. Daşı qoydular parçaya. Peyğəmbər hər bir tayfaya əmr verdi ki, parçanı bir tərəfindən tutsunlar. Qoy, hamısının zəhməti, əməyi olsun. Özü də axırda gəldi, mübarək əli ilə qaradaşı yerinə qoydu. Peyğəmbər Məscidül Hərama girəndə demədilər, filan kəs gəldi, dedilər, əmin gəldi. Görün, kişi insanlar arasında necə də hörmət sahibi idi. Peyğəmbər seçilməmişdən qabaq, cəmat ona əmanətlər tanıyırdı. Aparıb əmanətlərini Peyğəmbərin yanında qoyurdular. İndi bu əmanət məsələsində Peyğəmbərin həyatına baxaq. Görə Peyğəmbər bəs Allahın əmin şəxsi olmaqla yanaşı dedi ki, insanların da arasında əmanətdar idi. Allahın bizə verdiyi əmanətlər var. Görə biz də Allaha qarşı o əmanətləri qoruyaq. Allah bizə din göndərib. Bax, bizim bu İslam dini əlimizdə bugün nədir? Əmanətdir. Allahın kitabı Qur'an-ı Kerim aramızda əmanətdir. Peyğəmbərlər aramızda əmanətdir. Gələk onları qoruyaq. Əhl-i beyt imamlarımız əleyhümussalam əmanətdir. Bugün son imamımız ki, yolun gözdürü Allahın yer üzərində axırıncı əmanətidir. Qoruya bilmədiyimizə görə, Allah görür ki, bu əmanət də aradan gedəndən sonra başqa bir şəxs yoxdur, onu qeybə çəkib. Hasan ləyaqətimiz olar, bacarığımız olar o imamı qoruyaq. O imam buyurur ki, bir an belə bizim zuhurumuz gecikməz. Bizdən asılıdır. Biz qoruya bilmirik əmanəti, Allah da onu aramızdan götürür. Maddi əmanətlər var. Mal, mülk, var, dövlət, pul əmanətdir. Ev əmanətdir. Maşın əmanətdir. Bir nəfər sənə evin verir. Yaşa orada. Sənə bunu əmanət verib. Gələk o evdə yaşayanda öz evin kimi rəftar eləyəsən. Bir nəfərdən maşın alırsan sürüm. Öz maşını necə sürürdün? Ehtiyatla çalalara düşəndə əzilməsin. Öz maşını və necə diqqətli idin, gərək başqasının da maşınınki əmanət götürmüsən ona, belə diqqətli olasan. Bir əşyanı aldın birindən, o əşya əlində əmanətdir. Gərək əmanəti xəyanət etməyəsən. Öz mal mülkünlə, var dövlətinlə, ixtiyarında olanla necə rəftar edirsənsə, başqasının da sənə verdiyi əmanətlə gərək belə rəftar edəsən. Əmanətlər var mənəvidir. Baxın, ömür əmanətdir. Bu can əmanətdir. Allah bizə bir ömür payı verib əmanət və ondan soruşacaq. Mən ömür payı vermişdim. Bu əmanət idi. Bu əmanəti hansı yollarda xərclədim? Allah bizə bir cisim verib, bir can verib. Bu Allahın əmanətidir. Ona görə biz deyirik ki, kimsə özü özünə zərər yetirə bilməz. İntihar, özünə qan vurub çıxartmaq, başqa şeylər ziyan və zərərdir. Niyə? Çünki Allah bir gün bu bədəndən soruşacaq. Bu əl, qol, ayaqdan soruşacaq. Günah da belədir. Soruşacaq ki, bu bədənlə niyə günah eləyirdin? Mən bunu əmanət vermişdim sənə, günah etməmək üçün, yaxşı işlər görmək üçün. Bunlar da əmanətdir. Gələk biz ömrümüzə, canımıza əmanət də olaq.
Övladlar valideynin əlində əmanətdir. Baxın, şagirdlər müəllimin əlində əmanətdir. Ölkə, dövlət, rəhbərin, hökmdarın əlində əmanətdir. Gərək əmanətə xəyanət etməyə. Xalqın büdcəsi, beytulmal əmanətdir. Gərək ona xəyanət etməyə. Həzrət Əleyhisselam beytulmalı süpürürdü. Axırda bir iynə belə qalırdı. O iynəni də saxlayırdı beytulmaldan. Deyirdilər, bu nədir ağa? O bir iynə də beytulmaldır. Xalqın əmanətidir. İnsanların bütün nə ixtiyarında varsa, Allahın verdiyi nemətlər əmanətdir. Bu din, bu minbər peyğəmbərdən bizə əmanətdir. O minbərdə, bu kürsüdə haqq deyilməsə, Allahın peyğəmbərin sözü deyilməsə, əmanətə xəyanət eləmişəm mən. Bax, alimlər, ruhanilər, din xadimləri də bu dinin nə idilər? Əmin idilər. Əgər siz mənim qabağımda əyləşəcəksinizsə, mən sizə xəyanət eləyib, dini doğru düzgün çatdırmayacaqsa, Allaha xəyanət etməklə yanaşı sizə də xəyanət eləmişəm. Ona görə bütün bu əmanətlərin hamısını nəzərə alın. Peyğəmbərimiz Allahın salamı olsun ona və Pak Əhli Beytinə. Baxın, Peyğəmbər Məkkə şəhərini fəth elədi. Təbənin içinə daxil olub, bütləri sındırmaq lazım oldu. Kəbənin açarı kimdədir? Osman adlanan bir şəxsdə idi. Peyğəmbər onu çağırdı. Müsəlman deyil. Osmandan açarı aldı. Kəbə evin açdı. Kəbə evinə daxil oldu. Bütləri çıxartdı, sındırdı. Oranı təmizlədi. Təzdən Kəbə evinin qapısını bağladı. Açarı Peyğəmbərin doğma əmisi Abbas dedi Peyğəmbər, açarı ver mənə. Niyə? Kəbə evinin açarı əlində olan ən hörmətli şəxs hesab olunurdu. Kəbə evinin açarı indi də hər adama tapşırılmır. İndi orada zalim hakimiyyət olsa da, vahabilər olsa da, o açar hətta deyirlər nəsillə gəlir. Peyğəmbər Kəbə evinin bağlayandan sonra həmin o adam ki, hələ müsəlman olmamışdı, Osman, təzdən açarı ona qaytardı. Peyğəmbərin əmsi dedi ki, mənə qaytar, onu ver mənə. Doğma əmisinə yox dedi, təzdən açarı sahibinə qaytardı və Peyğəmbərimiz Allahın salamı olsun ona və Pak Əhli Beytinə Qur'an-ı Kərimin bu ayəsini oxudu. İnnəllaha, həqiqətən Allah Teala yəmurukum, əmr edir sizə ən tuəddül əmanati ilə əhliha, əmanatı öz əhlinə qaytarasınız. Bax hələ, Kəbə evinin açarıdır. Allahın evinin açarı bir dənə qeyri-müsəlmanın əlindədir. Peyğəmbər deyir, o əmanəti gərək ona qaytarasın. Doğma əmisinə yox deyir. Sonra o adam müsəlman da oldu ki, onu daha haqqında danışmıram. Bəli, ona görə də bizim dinimizdə, bilin, bir neçə məsələdə namaz qılmaq, qılmamaq. Müsəlman olsun, kafir olsun, yaxşı olsun, pis olsun, fərq etməz. Bəzi məsələlərdə İslam şərtdir. Onun dindar olması şərtdir. Amma bəzi məsələlərdə isə bizim dinimiz deyir ki, onun əqidəsinə baxma, onun inancına baxma. Kim olursa olsun, onunla düzgün rəftar elə. Onlardan biri əmanətə xəyanətdir. Pis olsun, yaxşı olsun, kafir olsun, müsəlman olsun. Fərq etməz. Müsəlman olmasa da bizim vəzifəmiz kafir olsa belə ona əmanətə xəyanət etməməkdir. İmam Sadiq əleyhissalam belə buyurur, əmanəti sahibinə qaytarın, yaxşı olsa da, pis olsa da fərq etməz. Çünki Peyğəmbər əmr verirdi, əmanəti sahibinə qaytarın, bir sap və iynə olsa da. Dinə baxın, bu nə gözəl dindir. Bir sap iynənin nə qədər dəyəri var. Amma əmanət almışsansa, Peyğəmbər əmr edirdi, birindən bir sap iynə belə alsan, əmanəti olduğu kimi sahibinə qaytarmalısan. Möminlər, namaz qılanlar kimdir? Allah Teala Qur'an-ı Kerimdə Möminlər surəsində möminlərin sifətlərini sayır. Onlar ki, namaz qılarlar. Onlar ki, zəkat verərlər. Onlar ki, boş-boş şeylərdən uzaq olarlar. Onlar ki, öz iffətini, ismətini qoruyarlar. Zinadan, şəhvətdən özünü uzaq tutarlar. Və sonra buyurur ki, onlar ki, öz əmanətinə riayət eləyərlər. Ha, namaz qılır. Baxın, Qur'an deyir ki, namazı var, zəkatı var. Həm də onun bir şərti nədir? Mömin gərək əmanətə xəyanət eləməsin. Qardaşlar, Peyğəmbər bir sözünə buyurur. Kim, kimin əmanətdarı yoxsa, la imana dirə, imanı yoxdur o şəxsin ki, onun əmanəti yoxdur.
Kim əmanata xəyanət eləsə, onun imanı yoxdur. Yəni, həqiqi mümin, həqiqi müsəlman hesab olunmur. İndi əmanətin mən növlərini sayım, inşallah söhbətimi yekunlaşdırdım. Baxın, 1. Əmanət var dövlət və sərvət barəsində. Kim bizə bir əmanəti versə, gərək o əmanəti olduğu kimi ona qaytaraq. Peyğəmbər Məkkədən Mədinəyə hicrət eləyəndə, həmin o düşmənlərin əlindən qaçanda, Həzrət Əleyhisselam ki, onun yerində yatdı, eşitmişsiniz, bilirsiniz, imama nə tapşırdı? İmama bunu tapşırdı ki, filan kafir, filan qeyri-müsəlman, filan bütpərəst, filan müşrik, onun yanı, onun mənim yanımda əmanəti var, bunu ona qaytararsan. Özü təhlükədədir. Gecə ilə çıxır şəhərdən, amma əmanəti kafirlərə qaytarıb çıxır. Belədir bizim Peyğəmbərimiz, Allahın salamı olsun ona və Pak Əhl-i Beytinə. Xeybər döyüşünü eşitmişsiniz. Yəhudilər müsəlmanların haqqını təcavüz eləmişdilər. Peyğəmbər də yəhudilərə etdiyi təcavüzün cavabını qaytarsın deyə hücum çəkdi. Onların qalalarını fəth elədi. Axırıncı qala Xeybər qalası idi. Ki, bilirsiniz, ağamız mövlamızı Həzrət Əli o qalanın neyib qapılarını yerdən çıxardı. Bilirsiniz, fəth o qala Xeybər qalası ağamız Əli Əleyhissəlamın əli ilə fəth olunub. Neçə gün mühasirədə qaldı. Xeybəri mühasirəyə alıblar. Qala fəth oluna bilmir. Neynəsinlər? Yemək qutardı. Gəldilər Peyğəmbərin huzuruna. Məcbur qaldılar daha. Bilirsiniz, hansı heyvanların ətindən yeməyə? Məkruh olan heyvanlar var, at, uzun qulaq. Bunların ətindən yeməyə. Haram deyil, amma məkruhdur, bəyənilmir. Bu zaman gördülər, bir çoban gəlir, qara dərli bir kişidir. Gəldi Peyğəmbərin huzuruna. Peyğəmbərə İslam haqqında suallar verdi. Peyğəmbər onun suallarına cavab verəndən sonra kəlimə-i şəhadətini dedi, müsəlman oldu. Və Peyğəmbərə belə buyurdu. Mən oldum müsəlman, mən yəhudilərin çobanı idim. Daha mənlə sahibim arasında heç bir əlaqə yox. Onlar yəhudi, mən müsəlman. Peyğəmbər, bu mən çobanam, bu qoyunlara sizin ixtiyarınızda. Amma görün Peyğəmbər nə dedi? Peyğəmbərimiz Allahın salamı olsun ona bu Pak Əhl-i Beytə buyurdu. Bizim dinimizdə əmanətə xəyanət yoxdur. Ən böyük günahlardandır. Apar qalanın qapısına qədər yəhudilərin qoyunlarını sahibinə qaytar, ondan sonra gəl. Bu da belə elədi. Apardı Xeybər qapısına qədər. Qoyunları yəhudilərə təhvil verdi, sonra özü qayıtdı geriyə. İndi qardaşlarım, bizim dinimizin yəhudilərlə, yəhudinin heyvanı qoyunları ilə davranışı budur. İndi baxın Fələstinə, yəhudilərin müsəlmanlarla davranışı da budur, göz qabağındadır. Haradadır o adamlar deyirlər, İslam dini, terror, radikal, cürəbəcür adlar qoyurlar bu dinə. Yalan danışırlar, yalan danışırlar. Bizim dinimiz yəhudi belə düşməndir, onunla müharibədədir, qalaya daxil olmaq lazımdır, xəyanət eləyib. Bilirsiniz də, yəhudilər, Xeybər yəhudiləri Peyğəmbərə xəyanət eləmişdilər. Onlar Peyğəmbərə söz vermişdilər ki, Peyğəmbər, biz sənin düşmənlərinlə, Əbi Süfyanla əlbir olmarıq, Yezidin babası ilə. Amma atdan-atdan Əbi Süfyana əl verdilər. Peyğəmbərə qarşı Qur'an-ı Kerimdə ən ağır döyüş olan Əhzab döyüşü, Xəndək döyüşün təşkilatçılarından biri yəhudilər idi. Peyğəmbərə xəyanət elədilər. Özlərini tövhid əhli, təkallahçı, güya Musa Peyğəmbərin ardızlı bilməyinə baxmayaraq, getdilər bütpərəstlərlə əl-ələ verdilər. Hətta tarixdə var, bütün qabağında əydilər. Əbi Süfyana əl verdilər ki, gəl bir yerdə Peyğəmbəri işin bitirək. Onlar xəyanət eləmişdilər, amma bacarmadılar. Müşriklər kafirlərə məğlub olandan sonra Peyğəmbər onların qalasını mühasirəyə aldı. Amma onların qoyunları gələndə Peyğəmbər onların xəyanətini əvəzində xəyanət etmədi. O da bizim dinimiz deyir. Baxın, Peyğəmbər Əhl-i Beytindən var. Sənə xəyanət olunsa da, sən heç vaxt xəyanət etmə. Nə gözəl dindir bu. O mənə xəyanət eləyib. Mən də ona xəyanət eləyim. Yox, bu insanlığa, dinə kişilə yaraşmaz. Bugünləri baxın, yəhudilərin elədiyinə, baxın müsəlmanların elədiyinə. 2. Vəzifə əmanətdir. Peyğəmbər buyurur ki, vəzifələri əmanətdar insanlara verin. Biz gərək vəzifəmiz budur. İnsanları ki, bir qabağa veririk, onlara məsuliyyət tapışırırıq, onlar gərək əmin adamlar olsunlar. Onlar əmanətdar olmasa, vəzifəyə keçəndən sonra nə edirlər? Xəyanət edirlər. Ağamız Həzrət Əli Əleyhissalam Nəhcül Bəlağədə 5-ci məktubda Azərbaycanda olan nümayəndəsinə görün məktubu hansı cümləni yazır. Həzrət Əlinin ədaləti budur. Görün öz nümayəndəsinə nə yazır. Sənin cəmaata olan rəhbərliyin, oturduğun yer
əlində əmanətdir. Yağlı tikə deyil. Vəzifəyə keçənlər vəzifəyə necə baxırlar? Yağlı tikə. Getdi icra başçısı oldu. Getdi bir şəhərin valisi oldu. Ona yağlı tikə baxır. İmam öz nümayəndəsinə yazıb deyir ki, sənə tapşırılan vəzifə, xalqı olan rəhbərlik sənin əlində əmanətdir. Toğma deyil, əmanətdir. Yağlı tikə deyil. 3. Namusa xəyanət. Dinimizin o cümlədən də bizə tapşırdığı məsələlərdən biri namusa xəyanətdir. Qardaşlarım, insan gərək ona tapşırılan namusa xəyanət eləməsin. Ola bilər biri həyat yoldaşını tapşırır. Öz qızını, anasını sənə tapşırır. Yol gedirsən, özü səfərə çıxır, səni yanında qoyur. Namusa xəyanət ən pis xəyanətlərdən biridir. Allah Teala Qur'an-ı Kerim'de Yusuf Peygamber'i tərifləyir. Niyə? Çünki Yusuf Peygamber özü cavan və gözəl subay olmayına baxmayaraq, yaşadığı evdə, evyəsinin həyat yoldaşı Züleyha onu dəvət etsə də, o isə ona xəyanət etmədi. Buyurdu, Zalikə liyələmə ənni ləm əxunhu bil qeyb. Bunu bilsin ki, mənim sahibim, mən gizlində ona xəyanət etməmişəm. Bu günləri çox təəssüf olsun. Cəmiyyətimizdə ayaq alıb gedən ən pis zinanın növü, ən iyrənc əxlaqsızlığın növü ərri arvadların xəyanətidir. Evli kişilərin xəyanətidir. Ay Yusuf Peyğəmbər, ozur Allahın Peyğəmbəri, gözəl insan, gizlində Züleyha kimi qadın, onu həbsə salsa da, onu zinnana göndərsə də, namusuna əl uzadıb xəyanət etmədi. Utansın o kişilər. Özləri evli ola ola başqasının həyat yollaşına göz dikib ona xəyanət edirlər. Çox təəssüf, çox təəssüf. Bəzilərinin deyirsən, deyir ki, o özü mənlə əlaqə saxlayır, mən neyiniyim? Və sənin qeyrətin nə oldu? Sənin kişiliyin nə oldu? Ən pis zina budur. Allah bəla göndərər. Bir var, gedib elə bir qadınla çirkin iş görürsən, zina eləsən, o subaydır. Bir də var, evli qadınlara sən gedib bu işi görürsən. Bundan pis günah və xəyanət yoxdur. Və cəmiyyət bununla da gedir uçuruma. Və çox təəssüf olsun ki, cəmiyyətə də bunu təbliğ eləyirlər. Ona görə cəmiyyətdə görsən ki, ərri arvad ərin qoyub qaçır. İki dənə uşağı var, qoyub qaçır. Bir abırçılıq dəş. Söz əmanətdir. İnsan sözü dedi, gərək o sözü niyə qoruya. Peyğəmbərimiz Allahın salamı olsun ona və pak əhli beytinə Əbu Zərə belə deyir. Ya Əbu Azər, əl-məcalis bil-əmanə. Mədlislər əmanətdir. Və ifşa-u sirri əxikə xiyanə. Qardaşının sirrini açmaq xəyanətdir. Sənə bir söz dedi, sənlə o arasındadır. O sözü açsın, sən o sözü açdın, əmanətə xəyanət etmişsən. Ona görə də qardaşlar, gəlin açıq danışaq. Söhbətimi qutarıram, xütbəmi. Cəmiyyətimizdə əmanətə xəyanət məsələsi həll olsa, çox problemlər həll olacaq. Baxın, bu günləri o xəyanət ümumi hamımızın arasında var. Ailədə xəyanət olur, işdə xəyanət olur, məsciddə xəyanət olur, ölkə rəhbəri xəyanət eləyir. Bu xəyanətlər artır, bütün cəmiyyətdə bir dənə problem yananır. Heç kəs bir-birini daha etibar eləmir. Xəyanətin cəmiyyətə vurduğu zərbələrdən biri budur. Xəyanət artdıqca daha heç kəsə əmin bilmir, etibar eləmir. Son, qardaşlarım, Peyğəmbərimiz aramızda iki ağır əmanət qoyub. Mənəvi əmanət. Bunu da gələk diqqətdə saxlayaq. O iki ağır əmanət Peyğəmbərimizin bizə qoyduğu bir Qur'an, bir də onun əhli beytidir. Peyğəmbər buyurur, aranızda iki ağır əmanət qoyuram. Peyğəmbər deyə bilərdi. Deyəcə ki, bəzi hədislərdə deyib, Qur'anı qoyub gedirəm, əhli beytimi sizi tapşırıb gedirəm. Amma Peyğəmbər Səqələyin adlanan hədisində buyurur ki, aranızda iki ağır əmanət qoyuram. Qur'an və əhli beytim. Bu ikisindən yapışsanız, yolunuzu azmazsınız. Və bir gündə Peyğəmbər deyir, Allahın salamı olsun ona və paça əhli beytinə, qiyamətdə, hovuzun kənarında sizdən soruşacağım ki, Qur'an və əhli beytlə necə rəftar etmişsiniz? Hamımıza verilən sual, özü də bu hədis, həm əhli beyt imamlarımızın, Allahın salamı olsun onlara, həm də əhli sünnə qardaşlarımızın etibarlı mənbələrində bu hədis gəlmişdir. Peyğəmbər buyurub, iki ağır əmanət qoyub gedirəm, qiyamətdə ikisindən soruşacağım. Allah and verir Peyğəmbər və onun paç əhli beytlə, Allah bizi əmanətə sadiq olanlardan, xəyanət etməyənlərdən qərar versin. Amin.